Şəkidə görkəmli alim Tağı Musevinin tədqiqatları üzrə hazırlanan Şəkinin Orta Əsrlər Tarixi kitabının təqdimatı olub. Tədbirdə rayon rəsmiləri, deputat və ziyalılar iştirak edib. Əvvəlcə kitabın təqdimatına həsr olunmuş video çarx nümayiş olunub. Ardınca Azərbaycan Milli Elmlər Akademiyasının Şəki Regional Elmi Mərkəzi Tarixi İrs və Etnografiya Şöbəsinin müdiri Rahim Həsənovun və Mirzə Fətəli Axundzadə adına Şəki Mədəniyyət Mərkəzinin əməkdaşı Aydın Məmmədovun birlikdə tərtib etdikləri Şəkinin Orta Əsrlər Tarixi adlı kitabından bəhs olunub. Vurğulanıb ki, kitabın elmi redaktoru tarix elmləri doktoru Profesor Mehman Süleymanovdur. Nəşrə millət vəkili Vüqar İskəndərov ön söz yazıb. Kitabda tədqiqatçı alim Tağı Musevinin 1969-cu ildə Şəki Fəhləsi qəzetində hissə-hissə çap olunmuş Şəkinin Orta Əsrlər Tarixi haqqında adlı geniş məqaləsinin elmi tənqidi mətni, 16-18-ci əsrlər Şəkisinə aid tərcümə etdiyi rəsmi sənədlər öz izahları ilə birlikdə geniş oxucu kütləsinə təqdim olunur. Bu araşdırmalarda əsasən Şəki ilə Səfəvilər dövləti arasındakı münasibətlər, Şəkinin Səfəvilər dövlətində mövqeyi, bölgədə baş verən ictimai-siyasi proseslər və s. məsələlər yer alıb. Bizim bu əsərdə Tağı Musevinin yazıları ilə bərabər 16-cı əsrin müəllifləri Həsən bəy Rumlunun Əsənət Təvarix, İskəndər bəy Münşinin Tarix Aləmi Aray Abbas, yəni aləmləri bəzəyən Abbasın tarixi kimi böyük mənbələrdən birbaşa fars dilli mənbələrin əsl orijinal nüsxəsindən istifadə edilmişdi və geniş təhlillər olunmuşdu.